Hər vaxtınız xeyir olsun. Real TV sizi günəşli Özbəkistanın paytaxtı Daşkənd şəhərindən salamlayır. Və xəbər verdiyimiz kimi artıq bugündən etibarən Özbəkistanda Azərbaycan Mədəniyyət Günləri öz işinə başlayır və Azərbaycan Mədəniyyət Günlərinin Mədəniyyət Nazirliyi tərəfindən keçirilməsi Azərbaycan mədəniyyətinin növbəti mərhələsi, növbəti inkişafı məhz iki ölkə arasında yeni səhifənin açılması demək olacaq və zəngin proqramla təmsil olunan Azərbaycan mədəniyyətinin növbəti təntənəsi hesab ediləcək. İndi isə bizim suallarımızı Özbəkistan Mədəniyyət Naziri Ozodbek Nazarbekov cavablandıracaqdı və elə ümumilikdə Azərbaycan-Özbəkistan arasında mədəni əlaqələrin inkişafından da danışacaq. Xoş gördük Ozodbek bəy və təbrik edirəm sizi də, bizi də qarşılayırsınız. Azərbaycan mədəniyyətini mükəmməl şəkildə təşkil olunubdur bütün hər bir şey və Azərbaycan mədəniyyəti düz 4 gün ərzində Özbəkistanda təmsil olunacaq. İlk növbədə istərdim Azərbaycan, Özbəkistan mədəni əlaqələrinə bir nəzər salaq. Əvvəla xoş gəlmisizlər. Bərçə Azərbaycanlıq qonaqlarımızda xoş gəlmisizlər deyimiz. Bu, nəmə deyidi, Azərbaycan, Özbək xalqını xərqənçə bir-birini qullab qovatləşi, xərqənçə bir-birini əlqəşi, izazləşi, bu, oddi bir anadan tuğulgən əki ülkəni münasəbəti qoxşaydı. Öncəliklə, xoş gəlmişsiniz. Özbekistanda görməkdən çox şad olduq. Yəni, Özbekistan və Azərbaycan mədəniyyət əlaqələrinin biz elə fikirləndirə bilərik ki, yəni, bir anadan doğma iki qardaş kimidir. Şunun üçün, bu məsələdə mənə biz ötən ili Azərbaycanda qatar mədəni tədbirlər təşkil etdik. Şu cümlədən mədəniyyət külləri bolub ötdü. Mədəniyyət Nazirliyi tamamdanam, cüdəyəm, kətdə bir təyərgərlik bilən bizi kütüb alışdı və nəfəqət nazirlik bəlki oddi Azərbaycan xalqı bizi cüdə yuxarı dərəcədə kütüb aldı və bunu Azərbaycan xalqı daim nəzarətdə etibarda işlədi və Özbekistanlıq icatkarlar keyənini bütün Azərbaycan xalqı sezib, qalbi bilən xullab qovatləb durdu, biz bunu xısqıldik. Ona görə də mədəni əlaqələr çox yaxındır. Biz də Azərbaycanda Özbekistan mədəniyyət günləri elədik və orada da həmin bizim Özbekistanlı qonaqlarımıza çox böyük dərəcədə bir etibar oldu, hazırlıqlar görülüb. Bu da bizi təbii ki, çox sevindirici haldır. Bir də oradakı nə fəqət bu Mədəniyyət Nazirliyi, həm də bütün Azərbaycan xalqı da bizi çox xoş qarşıladı və bütün tədbir mabayında bizi etibarsız qaldırmadı. Mənə şu nərsələr bir nərsəni əngilətədi ki, demək, bu iki xalq et ütırnaq. Bu deməkdir ki, yəni iki xalq bu etlə dırnaq deməkdir ki. Bizdə ehtimal qoğazlarda qanaqadır çəgərələr mavcud buluş mümkün, ləki bu iki xalq qalbıda heç qəndə çəgərə yox. Bizdə bəlkə sənədlərdə nəsə bir sərhədlər ola bilər, amma bu iki qardaş ölkənin arasında mədəni cəhətdən heç bir sərhəd yoxdur. Qalbıda yox. Qalbıda. Ürəyində yoxdur. Ürəyində yoxdur. Heç bir sərhəd yoxdur. Şunun üçün bu səfərgi, mən əminmən ki, bu səfərgi Azərbaycandan təşrif buyurgan icatkarlar, yazıçılar, bütün ziyalilər, cüdə Özbekistanda yəm ilıq kütüb alınadı, bunun işanəmiz. Çünki Özbek xalqı Azərbaycan ədəbiyyatını və sənətini xud özünəki deyək yaxşı görədi. Mən əminəm ki, Azərbaycandan qonaqlarımızda, sənətçilər də həmin Özbekistanın Azərbaycanda qarşılaşdı kimi burada da çox gözəl qarşılayacaqlar. Çünki Azərbaycan sənətini çox sevirlər, hətta çox istəyirlər ədəbiyyatında. Çox istəyirlər. Necə ki, Azərbaycanlılar da Özbək mədəniyyətini və ədəbiyyatını və digər sənət nümunələrini təşəkkür edirəm, uğurlar arzu edirəm sizə. Çox sağ olun. Və qeyd edim ki,
Özbəkistanın mədəniyyət naziri Azadbek Nazarbekov bizim suallarımızı cavablandırdı və Azərbaycan-Özbək mədəni əlaqələrindən danışdı. Bir daha xatırladım ki, məhz bugündən etibarən Özbəkistanda Azərbaycan mədəniyyət günləri öz işinə başlayır. İlk tədbir isə hazırda qarşısında dayandığım Özbəkistan Yazıçılar İttifaqında baş tutacaq. Burada Məhəmməd Füzuli və Əlişir Nəvainin yaradıcılığına həsr olmuş böyük bir tədbir keçiriləcəkdir. Ondan sonra isə gün ərzində müxtəlif tədbirlər baş tutacaqdır. Bunların sırasında Əlişir Nəvai adına Özbəkistan Milli Kitabxanasında Azərbaycan kitablarından ibarət güşənin açılması da var. Axşam saatlarında isə Özbəkistanın forum saatında Azərbaycan mədəniyyət günlərinin təntənəli açılış mərasimi olacaq və bizim mədəniyyət və incəsənət nümayəndələri öz sənət nümunələrini təqdim edəcəklər. Bu saata bizdən bu qədər çatıracaqlarımız. Gün ərzində isə Özbəkistanda keçirilən Azərbaycan mədəniyyəti günləri haqqında məlumatlarımızı sizə ötürməyə davam edəcəyik.